Funksiyaların kompozisiyasına giriş edərkən, funksiyanın və funksiyaların kompozisiyasının bir nöqtədə qiymətinin hesablanmasına baxdıq. Bu videoda isə kompozisiyana müəyyən edən ifadələrdən danışacaq. Məsələn, f vur gx nə deməkdir? Videonu dayandırıb bu barədə bir qədər fikirləşin. Buradakı gx, fx-in arqumentidir. Bu bərabərlikdəki hər x arqumentdir. Odur ki, hər birini gx ilə əvəz edəcək. Onda f vur gx bərabər olacaq. Kök altında x yerinə gx yazacaq. Gx-in kvadratı çıx 1. Bəs gx özü nəyə bərabərdir? Gx-imiz də bu ifadəyə bərabərdir. Bu da bərabər olacaq kök altında x böl 1 üstəgəl x. Bunu kvadrata yüksəltməliyik. Çıxılsın 1. Deməli, f vur gx həm də x-in bir funksiyasıdır. Gördüyümüz kimi, f vur gx bərabər olur. Bunu x kvadrata böl 1 üstəgəl x kimi də yaza bilərdik. Amma belə qalsa yaxşıdır. Bərabərdir kök altında bunun kvadratı. Yəni, x böl 1 üstəgəl x-in kvadratı çıx 1. Gəlin buna da baxaq. G vur fx nəyə bərabərdir? Yenə də videonu dayandırıb özünüz tapmağa çalışın. İndi isə fx gx-in arqumentidir. Odur ki, harada x görsək, fx ilə əvəz edəcəyik. Onda alacaq ki, fx böl, qoy bunu eyni rənglə yazım ki, daha yaxşı başa düşəsiniz. Fx böl 1 üstəgəl fx. Bəs bu nəyə bərabər olacaq? Fx bərabərdir kök altında x kvadratı çıx 1. Sonra isə bölünsün 1 üstəgəl kök altında x kvadratı çıx 1. Beləliklə, bu f vur gx mürəkkəb funksiyasıdır. Bu isə g vur fx mürəkkəb funksiyasıdır. Bilməlisiniz ki, bunlar tamamilə fərqli ifadələrdir. Funksiyaların kompozisiyasını belə yazsanız, o bu cür yazılışla eyni olmayacaq. Əlbəttə ki, dediyim bəzi istisna hallara aid deyil.